Əmək pensiyaları indeksləşdiriləcək. Doğru Xəbər Azərbaycan bildirir ki, Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncamı əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılıb ki, 2024-cü il yanvarın 1-nə 2023-cü il üzrə Dövlət Statistika Komitəsinin müəyyən etdiyi orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 2024-cü il yanvarın 1-nə qədər təyin edilmiş əmək pensiyalarının sığorta hissəsinin qulluq stajına görə əmək pensiyasına əlavələr təyin edilmiş əmək pensiyalarına münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğinin və 2023-cü il yanvarın 1-dən əmək pensiyalarının tərkibinə daxil edilən maddi yardımların, istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq sığorta olunanların fərdi şəxsi hesabının sığorta hissəsində 2024-cü il yanvarın 1-nə qədər qeydə alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirsin. Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn bütün məsələləri həll etmək tapşırılıb.